Ağa Medya təqdim edir. Haqqın səsi komandası. Düz deyən şairinə söhbəti düzlə bağlıdır. Açıldı almı həmçinin ağ düzlə bağlıdır. Necə ki şeiriyyatın hər yolu sözlə bağlıdır. Vacib bilibdir haq müsəlmana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Gəlmişik meyxananı burada salla səda deyək. Hər sözə düzgününə burada boya veda deyək. Bəlkə haqsızlığı bugündən də əlvida deyək. Meyxana ilə çatdıraq hər yana haqqın səsini. Meyxana ilə çatdıraq hər yana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Tanınar bəndə ticarətdə halal seçməyinə, yetimin kimsəsizin başına sığal seçməyinə, unudulmuş çox hədislərdə misal seçməyinə, ölü qəlblən verəcəkdir sana haqqın səsini. Ölü qəlblər gələcəkdir sana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Biz bu söhbətlər iki qədəm-qədəm çatdırarıq. Kimə lazımlı dursa varaq qələm çatdırarıq. Zavrata, Suraxanıya, Naxçıvan həm çatdırarıq. Mərdəkan adlanılan ünvana haqqın səsini. Mərdəkan adlanılan ünvana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Şair hikmətlidirsə hər xiridarın besidir. Bir qrup yaradmışıq adı da ki haqqın səsini. İlahi belə buyurub ki biz əli şiyəsidir. İlahi belə buyurub hamı əli şiyəsidir. İki misra ilə yazıb Qurana haqqın səsini. İki misra ilə yazıb Qurana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Yaxşı bir söz deyəsən xiridara söz çatdırasan. Yaxşı sözlə xiridara sözlər yaşatdırasan. Necə usta diz qoyubdur o cür nə tutdurasan. Şərt oyun haq deyəsən şərt odur ki qandırasan. Şərt döyür haq deyəsən şərt odur ki çatdırasan. Haqqı dərk eyləməyən insana haqqın səsini. Haqqı dərk eyləməyən insana haqqın səsini. Gəlmişik tanıdaq Azərbaycana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Tanıdar bizdə olan meyxana haqqın səsini. Meyxana akademiyası belə səhələ olmamışdı. Baş sponsor Nafer Veta Servis. Tədbirlərin A-dan Z-yə təşkil edilir.